Azərbaycan Slavyan Gəncləri Assosiasiyası İctimai Birliyi, Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin dəstəyi ilə hazırladığı sənədli filmi təqdim edir. Suqovuşan Fatihi İlkin Ağakişiyev haqqında sənədli film. Bizim üçün vətən udduğumuz hava, yediyimiz çörək, içdiyimiz sudur. Sizin üçünsə vətən əbədi şəhadət yurdudur. Bizim üçün vətən ayaq basıb yeridiyimiz müqəddəs torpaq, sizin üçünsə vətən göy üzündə ucalardan uca olan şəhadət zirvəsində ruhunuzun hüzura qovuşduğu əbədiyyət məskənidir. Tanrı işığı ilə nura boyanan o yerlər heç zaman solmayan cənnət qoxulu bahar çiçəkləri ilə süslənər, bitib tükənməyən o sonsuzluqda zülmət gecələr həmişəlik qeybə çəkilər. O yerlərdə günəş əbədi doğar. Sən də şəhidlik məqamını seçib, o yurdun əbədi sakinlərindən biri oldun, vətən sevdalısı. Vətən müharibəsində göstərdiyin şücayət bugün dillərə dastandır. Bütün Azərbaycan səninlə qürur duyur. Şəhid qəhrəman İlkin Elxan oğlu Ağakişiyev, şəhadətin mübarək. İlkin Elxan oğlu Ağakişiyev 1995-ci il sentyabrın 17-sində Mingəçevir şəhərində anadan olub. 2013-2017-ci illərdə Azərbaycan Əmək və Sosial Münasibətlər Akademiyasında ali təhsil alıb. 2017-2018-ci illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətdə olub. Azərbaycan ordusunun əskəri olan İlkin 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Suqovuşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan İlkin Ağakişiyev, hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə ölümündən sonra vətən uğrunda Suqovuşanın azad olunmasına görə medalı ilə təltif edilib. Ata-ananın baş tacı idin. Hələ uşaqlıqdan valideynlərin səninlə öyünüb, səninlə fəxr edirdilər. Atan səni hər zaman ən yüksək zirvələrdə görmək arzusu ilə yaşayırdı. Hər gecə İlkinlə dərdləşirdim deyib, sonsuz ata-bala sevgisindən danışır atan Elxan kişi. İlkin həm atam, həm dostum, həm qardaşım idi deyir. Sonsuz kəhkəşana bənziyən arzularından danışdıqca duyğularına hakim ola bilmir şəhid atası. Toyuna hazırlaşırdı, evinə gəlin gətirəcəkdi. Nəvələrinin nazını çəkəcəkdi. Amma sənin məqamın daha ucalıqda idi. Vətən sevgisi bu sevgiləri üstələdi. Doğmalarını deyil, şəhadəti seçdin. Xoşbəxt o atadır ki, övladının çiynində getsin. Amma balam mənim çiynimdə getdi deyir. Kişi balası ilə öyünür Elxan kişi. Ən böyük təsəllisi də elə budur. Övladı, göz bəbəyi, canından çox istəyib əzizlədiyi İlkini bugün Allah məqamında ən uca zirvədən boylanır. Və o, uca məqamdan ata-anasına, bütün doğmalarına, mən ölməmişəm, sağam, hər zaman sizinləyəm, yanınızdayam, ürəyinizdəyəm deyib fərəhlənir. Axı o, həqiqətən də arzuladığı məqamda, hüzura qovuşduğu məkandadır. Allah
Cəmi şəhidlərə beşlik olsun yerləri. Babalarımız rahat olsun. Cəmi şəhidlərə aiddir. Mən heç vaxt fərq görmürəm şəhidləri. Onlar Allahın ən gözəl bəndələridir. İlkin inanın Allaha, uşaqlıqdan, körpəlikdən. Yəni bu başqa çəkilişlərdə də demişəm. Mən iki dənə evladım var, xalqımdan üzr istəyirəm. Bir oğlandı, bir qız. İlkin körpəliklə elə bizi incitməyib. Onun kimi ata, ana istəyən, bacı, qardaş. Yəni, tamam fərqli bir uşaq idi o. Mən şəxsən atası idim, mən ondan sizlə, bizlə danışam. Özümdən asılı olmayaraq. Mən yadıma sala bilmirəm ki, mən ilkinə nə vaxtsa ata bala yüksək tonla danışmışam. İnanın Allah'a. Yəni, ilkin gedəndə də o regiondə işləyirdi, özü institut qutarmışdı. Dedi ki, mən qapını döyəndə dedi ki, baxın görüm, bana çağırış vərəqəsi gəlib gəlmir. 21 günü çağırışdan getmişdi. Özü Gədəbəydə gedər gəlməz posta olur. Onu bilin də bizə danışmıyor, inanın Allah'a. İlkin, nə bilim mən, bütün şəhidlərin hamısından canım qurban. Şəhərdə adı, sanı, mərfəti, qanacaqlı. Mən bir söz deyim sizə. O insanın ki evdə hörməti yoxdur, çöldə də ola bilməz. İlkin nəyən ki evdə? İlkinin bütün rayonlarda məndən çox dostu tanış olmazdı məlum. İnanın Allah, İlkinin mən dedim ki, yanımda mən acizəm. İlkinin nə boyda ətrafı var, nə qədər dostu tanış. Kişi, qadın, uşaq, böyük. Nə bilim mən, Allah hamısını gənə də deyirəm, yerləri beşlik eləsin. Bütün şəhid analarına, bacılarına. Qoy məndən atalar inciməsin. Ataları mən səbir deyirəm, analara səbir deyirəm, bacılara, qardaşlara. Atalar biraz ictimai içində çox olur. Qadın üçün lap çətindir, bacı üçün lap çətindir. Yəni, bunlar qapalı evdə olurlar. İlkin 57 günə gəldi, çıxdı. Nitralda olubdu. Su qoşanda, Ağçıqda. Mən amma ilkini bir gün də zəngini gözləyirəm, inanın Allah. Yəni, mən 3-cə dəqiqə ilkinin keçmiş haqqında fikirləşsəm, mənim ürəyim partlayar. Mən o fikirlə yaşayıram ki, ilkin gələcək. Mən ilkinin gəlməyini gözləyirəm. Gecə gündüz də bilirəm, balam yüksəkdədir. Özdən mən bir dəfə də bunu demişəm, indi də təkrarçı olmaz. Mən həmişə deyirdim ki, ilkin, səni ən zirvə dağda görmək istəyirəm. O elə bir zirvə olsun ki, ora heç kəsin əli çox. İnanın Allah, amma bunu demirdim. Mən deyirdim, oxuyasan işində, gücündə, yəni qalxasan yuxarılara. Mən bu fikirlə deməmişəm. Onu təsəvvürünüzə gətirək, hər dəfə o sözü deyirdim ona. Orada mən uzanırdım, sizinizə sağlam, mən 2015-dən narahatam. Burada da o, atabala hər gecə dərdləşirdi. Hər gecə. Elə bir gecə olmasın ki, gün olmasın ki, mən onunla dərdləşməyəm. Özlə, belə bir sıxmasın, toyuna da hazırlaşırdım. Toyuna hazırlaşırdım, dedim ki, o evdəkilər bilməz. Atabala onunla, nə bilim, ilkinin canım qurban. İlkin mənim həm atam idi, həm anam idi. Həm dostum idi, həm qardaşım. Çox çərdən deyil, çox. Bizi saçmalı deyil, xoşbaxtın deyil. Evladın çiğnində gedən. İnan, bu evin də qurban deymişdi. Amma belə bir cümlətər deyilir. Dedilər, ilkin yüksəklikdədir, gələcək. Dedim, mahkim ilkin xoş xəbərini deyilsə, bu evin açarını. Ona verirəm. Yəni, bu ilkilə olmuşdum bu evi. Nə bilim, qardaş. Çox çətindir, mən onun bacısının üzrə baxamdım. Nə anasının, nə bacısının. Qox, qaldım məndən. Bağışlasın. İlkin mənə anımızını unutturub. Anamı da unutturub, atamı da. Cavan qardaşım da, inanın Allah, elə bilən ilkindən başqa mənə ehtiyac kəsim olmuyor.
Mən barışmıram, mən özümdən asıldım. Bu gördüyünüzdə hər gün mən bizim evdə təkrar. Çox mənim, inanın Allah'a. Həm də mən bir söz demək istəyirəm. Qoy, keç-keç şəhid alələrindən hissindən oynamasın, xaş edirəm. Mən kiməm? Bu bizdən çıxıb, bu millətindir, xalqındır. Amma qoy, şəhidləri hamı uzatırsın. Mən bugün balama görə demirəm, inanın Allah. Mən bu sözü 92-dən deyirəm. Məndən də çox ora gedən olmayıb. Mən həməşə deyirəm, min də deyirəm. Atalara qoymasınlar hörməti. O qara giyinən analarına qoysun, bacılarına qoysun. O qeyrətli analara canım qurban, bacılara canım qurban. Yenə deyirəm, iki xilaq, biraz o bu danışan da bir adam fikirir, yayınır. Mən 2 il yarım elə bir keç ara çıxmadım. Qapandım hər gün də özümə. Arzuladım, arzulamışam. Bu mən deməkdən deyirəm. Sən canım qurban, sən. Sizin kimi insanlara canım qurban ki, bu şəhidləri uca tutursunuz. Sən bunu dəyəndirmək lazımdır, mən də dəyəndirirəm həmişə. Ki, nə yaxşı sizlər varsınız. Təsəmizə gətirin ki, ilkin baxçadakı mən arxasındayım. Bütün işimi, gücümü turlayıb gedirdim baxçaya, təmbirləndə otururdum. İnanın Allah, orta məktəbdə demirdim, gedirdim onun dərsində otururdum. İnanın Allah, bax. Belə bir ki, neyse eləyəndə, o işdən gələndə dizimi qoyurdum. Dedim, şükür Allah, sağ salamat gəlib. Yəni, ilkindən hər şeydən qorxurdum, amma bunu bilməzdim. Yəni, mən buna istəyim, tamam ayrı cür olur. Dedim, ay Allah, mən səhv eləmişəm. İlkinim salamat gəlsin, bir də onu elə istəmərəm. Bilirdim ki, səhv eləmişəm. Bilirdim ki, o istək. Allah götürmür elə istəyi. Mən dedim, ay Allahım, səhv eləyirəm, çox. İlkinim sağ salamat gəlsin, bir də onu qarşı elə istəyim olmayacaq. İndi bacısını elə istəmirəm. Yəni, qorxdum o istəyirəm. Belə istəyirəm, bir ata kimi, yəni qabaqki istəyim yoxdur. Mən fikrim yardım ki, xalqım mən başa düşər. Mən onun arasını üzrə baxamıram. Mən bacısının üzrə baxamıram, özümdən asıldı. Amma məndən qorxurdu ki, necə oldu mənim əziyyətim üstünüzə çalıb, yaxşıdır. Amma məndən çəkinirdi ki, olmaq, nə bilim. Bu tərəzi düzgün tərəzi deyil, qardaş oğlu. İnan, mən Allah canımalarda yükünə yüzdə olmaz. Bir dəfə də olsun, ananı incitmədin, onun sözündən çıxmadın. Tərbiyənlə, mərifətinlə, valideynlərinə başucalığı gətirdin. Hər kəs qəhrəmanlığından danışanda, o, Reyhan ananın oğlu Suqovuşan Fatihi ilkindi deyib, igidliyinlə öyünəndə sənin də ruhun sevincdən pərvazlanır. Qəhrəman olacağın sanki uşaqlıqdan ürəyinə dammışdı. Çünki uşaqlığını da uşaq kimi yaşamadın. Körpəlikdən kişi kimi yaşayıb, kişi kimi də bu dünyadan köç etdin. Sənin barəndə danışır anam. Danışdıqca gözləri dolur, ürəyi ayrılıq atəşindən göyüm-göyüm göynüyür. Xatirələrin bir köz kimi qəlbini yandırır Reyhan ananın. Nə yaxşı ki, sağlığında qazandığın dostların var. Bugün sənin ətrini dostlarından alır Reyhan ana. O dostlarından ki, həmişə səni özünə qardaş bilib, varlığınla öyünüblər, Suqovuşan Fatihi. Sentyabrda doğum günündə anana yazdığı mesajları yadına salıb, hicran atəşindən qovrulur Reyhan ana. Ev almaq, ailə qurmaq, valideynlərinin ocağında çıraq yandırmaq, oğul uşaq atası olmaq arzusu ilə yaşayırdın. Anana gəlin gətirəcəkdin. Ocağınızda övladlarınla bərabər firavan ömür yaşayacaqdın. Amma yoxluğunla arzuların nakam qaldı. Vətəni seçdin. Torpağına, yurduna sahib çıxdın. İlkin 25 il yaşadı. Amma deyərəm ki, uşaqlıqdan kişi kimi yaşadı. İlkin ümumiyyətli uşaq olmadı. Mən ilkini uşaq görmədim.
nə bilim, İlkin adi həyatı oynamağa düşürdü. İlkin ümumiyyətlə üstün batırıb gələ bilməz, olmaz. İlkin ay deyil, İlkin 2 yaş olsun, 3 yaş olsun. Nə bilim, İlkin 25 ildə məni incitmədi. Amma ömürü incitdi. Nə deyim İlkinə? İlkin mənim nəfəsim, İlkin mənim. Həm atam, həm qardaşım, həm balam. Nə deyim? İlkin mənim hər şeyim idi. Ona görə də mən İlkinə danışa bilmirəm. Həm də İlkin var. Ona görə İlkindən yox. Danışa bilmirəm. Elə deyil ki, mən danışa bilməyəm. Danışa bilərəm. Amma mən İlkini yox. İlkin yoxdur deyib. Ona görə danışa bilmirəm. Mən adi analar status paylaşır, belə baxıram. İlkin şəklinə də baxa bilmirəm, gözlərindən qorxuram. Mən də istəyirəm, çoxluq danışam İlkin. İlkin yaxşı evlad idi. İlkin, nə bilim, ata üçün, ana üçün. Onu hamı bilir İlkin. Nə bilim, İlkin bizdən ötürü hər şey eləyirdi, atasından ötürü. Nə bilim, nə deyim ay balası. Ağıllı, tərbiyəli bala. Hamı yanda hörmət olan bala. Möcüzə bala. Sizdən dərdləşir ümumiyyətlə istəklərini. Hə, axır zamanlar, haradasa bir, iki ay ondan qabaq. Elə ad günü günü, 17 sentyabr ad günü idi. Hamı mesaj yazırdı, İlkin təbrik edir. Mesajlar atdı dedim, amma heç vaxt elə danışan uşaq deyil də, İlkin çox pərdəli. Nə deyirsən, qızarırdı. Mesajlar atdı, dedi ki, mama, məni evləndir. Hamı yazır ki, evləndir. Mən də dedim ki, sən özün seçimin elə, atan razı olar. Dedi, yox, seçim sizin olsun, mən ataya qarşı, ata nə desə odur. Yəni, var idi arzuları çox idi. Əsas məsələ, mən özüm bağışlaya bilmirəm, İlkin ev almaq istəyirdi. Danışmışdı da. Sənədlər də hazır idi. Hər gün deyirdi ki, ata, bu razı deyil. Elə bir içimdən bir his, Allahımızdan da olsun, gəlb otururdu. Bax, orada onun yeri oraydı, orada otururdu. Deyirdi ki, mama, sən niyə bu işə sakit durursan da atam razıdır. Deyirdim ki, nə bilim, hələ müharibə olacaq, qoy görək nətər olur. Amma da demirdim, İlkin gedər. Amma o ev söhbət ortaya düşən kimi deyirdim ki, yox, İlkin hələ gözdür, hələ müharibə olacaq. Niyə onu deyirdim? Hələ də özümü bağışlaya bilmirəm. Hər şey, İlkin ümumiyyətlə bugünkü gündə, yəni bizdə 53 şəhid var, İlkinin yuxuları da möcüzədir. İlkini hər dəqiqə, hər saniyə, bugün İlkin hər şeyi mesajla, yuxuyla bizə göndərir. İlkinin hər işi möcüzədir. Mən də görürəm yuxuda, bacısı da görür yuxuda. Hər şeyi real görürük də yuxuda. Amma məsələn, analar var, 2 ildir bir dəfə balasını yuxuda görmür. Amma İlkin yox. İlkin hər şeyə işarə ilə gəlir, sözündə deyir. Bizim evdə özümüzə aid olan söhbət qıraqdan zəng elif deyirlər ki, bugün evizdə bu söhbət olub, biz yuxuda görmüşük. Nə bilim, İlkini bütün məktəb, İlkini baxca-baxca deyil ki, baxca müəlliməsində yadındadır. Məktəbdir, bütün məktəb müəllimələri, hamı. İlkin, nə bilim, maraqlıdır odur ki, İlkini qohum əqrabada da, məsələn, bir bacısı var da, hamı İlkin deyirdi, qızın adını çəkən yoxdur, hamı bunu çox istəyirdi. Allah İlkini bizə, nə bilim, verə bilməzdi bu ağına, bu dərrakəyinə, nə bilim. İlkin tamam başqa uşaq idi, İlkin, nə bilim, ümumiyyətlə İlkin eləmə sözü biz deməmişik. Və yaxud İlkin, niyə getdim bu səhv hərəkət elədim bizim evdə o söz işləmək. İlkin hər cəhətdən. Siz inanmarsınız, İlkin 3 yaşı olanda, İlkin 2 saat, elektron saat da bilirdi, bu saat da bilirdi, vurma cədvəl də bilirdi. Amma heç danışığını düzgün bilmirdi. Amma onların hamısını əzbər bilirdi. Mən elə bilirdim, onu mənim anam öyrədibdi. Anam saxlayıbdı onu. Amma yox, Allah onun İlkinə bir vergi verilmiş. Allah bizə, deyirəm, bu çətin yolda bizə güc versin, səbir versin. İlkin atasına da səbir versin. Mən hər şeyə dözürəm, madə səbir versin, ən çox da bacısına səbir versin. Nə bilim, ay oğlum. Mən üçün çox çəkirdim. Həm onun atasını hər dəqiqə qoruyuram ki, o İlkin onu nətər qoruyurdu. Bacısını saxlayıram, o biş mən saxlayan yoxdur. Qoy belə deyim. Hər şeyə gücündən dözürəm ki, heç olmasa onlar yaxşı olsun. Nə deyim,
Hamı deyir, kızınız sizi yaşatsın. Ama biz kızımızı yaşatırız. Bu bizi yaşatır. Cismani yokluğun bacın Aytac üçün çəkebilməyəcəyi bir dərd, bir ələmdir. Hələ də yoxluğuna alışa bilmir. Gözü hər yerdə səni axtarır. Nakam qalan arzularından danışıb göz yaşına boğulur. Amma təsəllisi də var. Axı sən vətən üçün canını fəda etmisən. Bir bacı üçün bundan böyük fəxarət ola bilməz. Elə buna görə də qardaşım vətəni bizdən çox istədi deyib səninlə fəxr edir bacın. Mən ona həmişə deyirəm ki, İlkin kimi oğlan bacısı olmaq o qədər fərqli, o qədər gözəl istərdi ki, bir tək onu deyə bilərəm ki, yaxşı ki, o hissləri bir tək mən yaşamışam. Yaxşı ki, İlkinin başqa bacısı, qardaşı yoxdur. Heç vaxt onu bölüşə bilməzdim heç kimlə. Hər gün işə birlikdə gedirdik, birlikdə gəlirdik. Çox mehriban olmuşuq, ikiz kimi. Mən özümü heç vaxt tək belə təsəvvür eləməzdim. Çünki İlkin hər yerdə mən yanımda olur. Həmişə. Mən heç vaxt qəbul edə bilmərəm ki, İlkin yoxdur. Kimsə də deyəndə adi gəlib, kimsə İlkinə rəhmət oxuyanda da mən açıqlanıram. Deyirəm, İlkin var, İlkin yaşayır. İlkin mən görünməz qəhrəmanımda. Kim vətəndə bizdən çox sevdi. Mən işdən çıxanda 21 sentyabr İlkinə yazdım ki, gəl mən götürürsən işdən. Gördüm, oxumadı İlkin. Gəldim evdə örgəndim ki, İlkin gedib. İlkinlə mən görüşə bilmədim son dəfə. Çox çətindi, çox. Bütün sirlərini məndən bölürdü. İşdən ikimiz də gəlirdik. Otaqımızda danışırdıq. İlkin arzularından, mənlə bağlı arzularından. O qədər arzularım var idi ki, İlkinin toy olsun, nişan olsun. Həmişə deyirdim ki, sənin üçün o qədər fərqli xonçalar, güllər aparacaqın İlkin. Amma İlkin gülürdü. Deyirdi ki, sən ilə danışırsan da, mənə heç vaxt toyum olmayacaq. Elə bil ki, hiss eləyirdi onu. Mən İlkin itirməkdən həmişə qorxmuşam, həmişə. Amma mən tək təsəllim odur ki, yaxşı ki, İlkin başqa bacısı, qardaşı yoxdur. Mən onun dərdini belə bugünkü günü bölüşə bilməzdim. Yəni, İlkin tək mənimdir. Heç mən onun mamamla, atamla da bölüşə bilmirəm. Deyirəm, İlkin bir dənə mənimdir. Yəni, mən o var olaraq yanımda hiss eləyirəm. Mən hər yerdə də deyirəm ki, mən İlkin kimi oğlan bacısıyam. Yaxşı ki, də bu sözü bir tək mən deyə bilirəm. Çünki mən həqiqətən onu heç vaxt paylaşa bilməzdim heç kimlə. Hər gün gedirəm qardaşımın yanına, Şəhidlər Xiyabanına. Səhər gedirəm, axşam gedirəm. Deyirlər ki, çox getmə. Deyirəm, mən ətər getməyim ora. Mənim qardaşım məndən başqa heç kim yoxdur. O edə bilirəm ki, mən orada gözləyir. Çox çətindir. Mən heç bilmirəm nə tər olacaq. Nə vaxta kimi belə davam eləyəcək. Çünki hər gün gözləyirəm ki, İlkin yenə gələcək. Kimsədən mən harasa gedəndə, mən tək görəndə də deyirlər ki, yəni biz sən belə görmək istəmirik. Biz sən həmişə İlkindən görmüşük. Mən çox pis oluram. Allah bircə valideynlər mənə şəhid ailələrinə səbir versin. Döyüşçü yoldaşlarının da yaddaşına əsl vətənpərvər, sadiq dost, igid qəhrəman kimi həkk olundu. Dostun Tural, Suqovuşanda ən çətin döyüşlərdə göstərdiyin şücayətdən danışır. Düşmənə endirdiyin zərbələrdən, qisas hissi ilə alışıb yanan qəlbinin necə vətən sevgisi ilə döyünməyindən qürurlanır. Xain düşmən həmləsi nəticəsində şəhadətə yüksəldiyin zaman o da sənin axtarışına çıxıb, ölümünə inanmayıb. Hər gecə yuxularında səni soraqlayıb, səni axtarıb. Şəhidlər sağdır deyib, hələ də yaşadığını, əbədiyyətə qovuşduğunu fəxarətlə söylüyür. 26 iyundan başlayaraq döyüşlərdə İlkinlə bir qrupda, bir tağımda olmuşuq. Döyüşərək su qovuşan... Döyüşlərə Goranboy istiqamətindən başlamışıq.
deməli, en sayılı hərbi hissənin tərkibində, eyni bölükdə, eyni tağımda, elə ikinlə bir yerdə bizimlə döyüşdə Məmmədli Məhəmməd, Həsənov Tural, Osmanov Arzuman, İbrahimov Elmar, Allahveranov Telmar da iştirak edib həmin döyüşlərdə. İlkin hələ əskərlikdən qabaq da şəhərdə, yəni Mingəçevir şəhərində tanınıb, sayılıb, seçilib, hörmətə malik insanlardan biri idi. Elə döyüş vaxtı da yəni o özünü büruzə eləyirdi, öz insanpərvərliyi ilə, insansevərliyi ilə, qayğı çəkdiyi ilə, vətənpərvərliyi ilə, vətən sevgisi ilə həqiqətən fərqlənirdi. Biz yəni döyüşlər başlayan gündən biz yəni yaylaqda, meşələrdə, çayların ətrafında, yəni biz yəni yaşam müzadiləsi aparmışıq. Az susuz, yəni bir tərəfdən başımıza mərmilər yağır. Yəni onda belə yəni biz özümüz məsəl üçün növbələr aparırdıq. Yəni sağ qalmaq üçün haralarsa gedirdik. Elə ikin biraz canlı cəsəddə olduğuna görə olurdu ki 5 dəqiqə, 10 dəqiqə gözümüzü yummağa vaxt olurdu. İlkin ortamıza qoyurduq. İlkini hamımız qucaqlayırdıq. Elə yəni yatanda belə deyək də 5-3 dəqiqə istirahət eləyəndə ilkin yəni başqa cür olub da bizim üçün. Deməli biz o yaylaqda döyüşlərə girdiyimiz vaxtdan sonra irəliyə, daha sonra mövqe dəyişməli olduq. Tapqaroğlu istiqamətində Suqovşan və Gülüstan arasında Ağdərən dağlarına da keçid etdik. Həmin keçiddə elə axırıncı günü biz orada evlə yəni danışmaq imkanımız oldu. Şəhidlərimizin də bir çoxusu, bizimlə döyüşdə olan şəhidlərimizin bir çoxusu həmin gün evlərindən danışdılar, axırıncı səfər. Həmin gündən sonra biz daha da irəliləyərək düşmən postuna bizə tapşırıq verilmişdi ki, Ağçıq yüksəkliyinin üstündə bir post var. Ora Suqovşan üçün, Suqovşan alınması üçün çox böyük əhəmiyyətə malikdir və ora düşməndən təmizlənməlidir. Və ona qədər əlbəttə ki, bizim qarşımızda postlar var idi, bizim qarşımızda düşmənin postları var idi. Ərazi olaraq bizim ərazi idi, amma biz 30 ildir orada işğalda olduğuna görə ermənilər orada güclü istehkam qüvvələri qurmuşdu, özləri üçün rahat, əlverişli vəziyyətlər bilirdi və yolları bizdən yaxşı bilirdilər. Yəni ona görə də çox çətin vəziyyətdə dağlara, yüksəklikdə onlar, biz də aşağıdan qalxırdı. Həmin döyüşlərdə deməli sentyabrın 30-undan oktyabrın 1-inə keçən gecə bizim üçün həll edici, yəni ağır döyüşlər baş verdi. Deməli ilkin də həmin döyüşə girməmişdən əvvəl biz belə deyək də irəliyə bilirik ki, düşmən postuna yaxınlaşırıq. Biz qumbaratan olaraq, yəni ilkin qumbarat vəzifəsi qumbaratan idi. Biz ilk olaraq qumbaratanlar, pulemyot istifadəçiləri və silahın olanlar öndə gedirdi. Onda ilkinə soruşdum ki, ilkin bəs qumbaratandan, yəni bizim hələ aktiv yaxın döyüşümüz olmamışdı deyə uzaqdan yəni döyüşlərimiz olurdu. Yəni sırf həmin aktiv döyüşdə biz birbaşa posta hücum elədiyimizə görə qumbaratandan istifadə eləyəndə soruşdum ki, ilkin bəs ata biləsənmi də bu qumbaratanı? Dedi, dağıdacam da, yəni onları, dağıdacam onları. Bu, belə də cavab verdi ki, dağıdacam onları. Qumbaratanı hazırladıq. Əmr verildi ki, hücum əmri verildi, artıq irəliyə gedirdik. Onda ilkin cilin qrupu 27 nəfərik, 30 nəfərik səhvələməmsə qrupla irəliyə getdilər sağ tərəfdən. Biz dağa qalxdıq. Həmin döyüşlərdə elə bizim yanımızda Arzuman ikinci tərəfdə idi, Məhəmməd də biz tərəfdə idi, Tural sırf mənim yanımda idi. Biz aktiv döyüşdə düşmənlərlə, düşmənin canlı qüvvəsini məhv elədiyimiz zaman o tərəfdən baxdığımızda ilkinin yəni, qumbaratanla həqiqətən, yəni, necə deyim, sanki belə neçə illik yığılmış bir nifrət və qisas hissi ilə atırdı, dağıdırdı, həqiqətən postlarını dağıda-dağıda. Yəni bizim irəliləməyimiz üçün şərait yaradırdılar. Yəni ilkin gil deməli ilkin qumbaratanla onların postunu dağıtdı. Bizim qüvvələr irəli hücum elədi. Daha sonra sağ sol tərəflərdən onların belə deyək də canlı qüvvəsi bizə üstümüzə atəş açaraq hücum eləməyə başlayırdı. Yəni biz də
sağa atırıq, sola atırıq, amma qumbar atanlar daha çox döyüşə dəstək verir. Çünki onlar atdığı atəş nəticəsində böyük bir şəxsiyyət, güllədən atılan atəş bir nəfəri, iki nəfəri yaralayırsa, qumbaradan atılan atəş bir çox şəxsiyyəti orada məhv edir, sıradan çıxardır. İlkinci qrupu həqiqətən orada dayanmırdı. Sağa atır, sola atır. Yəni düşmənlərin gələn qüvvəsini, canlı qüvvəsini və texnikalarını məhv edib sıradan çıxardırdılar. Orada sadəcə sonra bizim qrup mühasirə ikinci il daha irəlidə idi. Bizim qrup daha soldan irəlilədiyinə görə mühasirənin ilkin elə vaxtlarından yəni biz yaralandıq. Daha sonra biz aşağı doğru sürüşərək düşdüyümüzdə deməli artıq ikinci illə əlaqəmiz kəsilmişdi. Yaxın əlaqəmiz yox idi. Həmin vaxt mənim yanımda Şəhid Həsənov Tural var idi. Məndən biraz aralıda Osmanov, Arzuman, Məmmədli, Məhəmməd. Daha irəlidə, yəni bizim qrup tağımlarla birinci tağım, ikinci, üçüncü tağım olaraq bölüşmüşdük. Deməli, Telman və İbrahimov Elman birinci tağımdaydılar. İlkin, Ağaçiyev İlkin, Məmmədli Məhəmməd, Həsənov Tural biz eyni tağımda olmuşuq. Osmanov Arzuman üçüncü tağımda olub. Yəni, ona görə fərqli-fərqli ərazilərdə olmuşuq. Daha sonra orada yaralandım. Mən də iki güllə yaralanması ilə yaralanmışdım. Orada məni bir döyüş yoldaşım həmin yerdə iki addım, yəni o çıxıb bayaq sizə dediyim kimi çıxılması çətin bir ərazidən məni iki addım sağa, iki addım geriyə çıxardandan sonra mən ayaq üstə hərəkətə çətinlik çəkdiyimə görə, yəni dəstəklə əllərimi buraxdım və yerə düşdüm. Orada qaldım. Ayağımı çətinliklə də olsa bağlamağa çalışdım. Silahımızda bizim rezin var idi. Ondan bağladım ki, qan itkisi az olsun. Daha sonra mənim döyüş yoldaşlarım Maliyev Fərid və Bağrov Sənanın yəni dərədən çıxdığını gördüm. Onlar da həmin döyüşdə bizim arxamıza keçən düşmənlə döyüşürdülər. Yəni düşmənin yaxınlaşmasını qarşısına alırdılar. Mən həmin döyüşlərdə daha sonra mən 4 gün sonra komada, 4 gün komada olmuşam. Daha sonra 4 gün sonra gözlərimi açmışam. İlk elə gözümü açan kimi onları fikirləşdim həqiqətən ki, yəni İlkin, Məhəmməd, yəni biz bir yerdə olmuşuq, bir yerdə döyüşdə olmuşuq. İlk əlimə telefon alan kimi onların məlumatını aldım ki, bəs necədir? Da vəziyyət dedilər ki, yəni həmin döyüşdə ikincinin nəşi təəssüf ki, oradan çıxartmaq mümkün olmayıb. Yəni onda bilmək də olmurdu, onlar sağ qalıblar, yoxsa onlar yəni şəhid olublar. Çünki dediyim kimi ərazilərimiz elə bir əlverişsiz vəziyyət idi ki, amma Turalı dəqiq yəni bilirdim ki, orada yerində dedilər ki, yəni şəhid olub, sonra Məhəmməd Aliço eynən. Yəni onları axtardım, onları gözlədim. Ailələrimlə bir yerdə bircə 2 ay, yəni 2 aya yaxın 70 gün biz onların yəni sağ olmasının ümidi ilə gözlədik. Hər gecə mənim yuxuma gəlirdilər. Biz sağıq, biz sağıq, biz ölməmişik. Həqiqətən də onda deyirləri, şəhidlər ölmür. Yəni o hissləri mən yuxuda onlarla danışaraq görmüşəm. İlkin həm də şəhid atamın qisasını aldı deyir dostun Bəhruz. Dostların arasında sayılıb seçilməyindən, mərifət qanacağından, ən əsası vətənpərvərliyindən ürək dolusu danışıb, rəşadətinlə iftixar hissi keçirir. Bugün sənin ən uca zirvələrdən, ali məqam olan şəhadətin ucalığından boylandığını və hər zaman könüllərdə yaşayacağını deyir. Mən Bəhruz Cəfərov, İlkin Ağakişevlə 3 ilə yaxın yaxşı dostluq eləmişik, bir kollektivdə işləmişik. 3 il bəlkə də dostluq üçün qısa vaxtdır, amma İlkin elə bir yoldaşlıq, dostluq göstərdi ki, bir qardaş qədər yaxın olduq. Çox dərinə inə bilən bir insan idi, dəyərli dostumuz idi. Hər zaman işlər şəhərimizdə, kollektivimizdə sayılıb seçilən bir insan idi. Və mən bir şəhid oğlu olaraq bugün şəhid dostumun evində bu sözləri demək kədərli olduğu qədər, bir o qədər də qürur vericidir. Allah məqamını uca eləsin. Gələcəyi olan, potensialı olan,
yüksək yerdə görəcəyimizə inandığımız bir qardaşımız idi. Amma Allahın bir qisməti bəlkə də ən yüksək, bəlkə də yox, elə ən yüksək zirvəyə layiq gördü qardaşımızı. Məqamımız olsun, Allah ailəsinə səbir versin. İlkin, sadəcə ilkinə yox, digər bütün ərazi bütövlüyümüzün bərpası uğrunda döyüşən şəhidlərimizə Allah rəhmət eləsin. Və mən bir 1994-cü il şəhidlərinin övladları adından da bizim atamızın qisaslarını, aldıqlarına görə öz ailəmiz adından da hər birinə təşəkkür edirik. İnşallah Allah ailəsinə səbir versin. Allah bizi cənnətində ona qonşu eləsin. Nə deyək, qismət olarsa, inşallah orada bizi qovuşdursun. Dostun Əmir dürüstlüyünlə, mərdliyinlə həmişə fərqlənməyindən danışır. Deyir, sağlığında dostluq etdiyimiz müddət o qədər uzun olmasa da, şəhadətindən sonra bu dostluq əbədi qardaşlığa çevrildi. Axı sən sağlığında özünə heykəl ucaldanlardan idin, vətən oğlu. Əslində, mənim ölkəmlə olan münasibətim çox uzun illərə dayanmır. Bəlkə deyim ki, bu hadisə baş verməmiş bir il müddətində, yəni yaxın dostluğumuz olur. Amma bu bir il müddəti o qədər zəngin olub. Yəni, bəlkə də, məsələn, mən öz yaxın bir yerdə, belə deyək, bağçada, məktəbdən bir yerdə oxuduğumuz, bir yerdə olduğumuz uşaqlarla da dəfələrlə sağlığında demişəm ki, yəni bu adam müqəddəs bir dəyərlər var da, dürüstlük, dostluq. Yəni, bu müqəddəs dəyərlərin hamısını bu insan sağlığında öz yaşam tərzinlə, öz dürüstlüyünlə, öz ətrafına münasibətindən hamısını, yəni bu sözlər heç bir onun şəhid olduğuna görə deyilmir. Yəni, o sağlığında da bu sözlərin, bu dəyərlərin hamısını öz yaşam tərzindən göstərirdi. Yəni, onu cəmiyyətdə sevdirən ən büyük xüsusiyyətlərdən biri dürüstlüyü idi. Yəni, verdiyi vədlərə, dediyi sözlərin, yəni, ən xırda nüansı deyim sizə, məsələn, bir yerdə görüşməliyisə, saat 11-də deyirdisə, yəni, 11-ə 10 dəqiqə qalmış, yəni, bu insan orada olmalı idi. Yəni, heç vaxt, yəni, gedib 11-də onu gözləyə bilməzdin ki, bir dəqiqədə ki, ilkin gələcək. Yəni, ilkin səni gözləyirdi. Yəni, bütün verdiyi vədlərdə də o formadaydı. Allah qəni-qəni rəhmət eləsin. Yəni, yaxşı ki, tanımışam. Yəni, yaxşı ki, bir ildə olsa, yəni, həyatımda belə bir böyük bir insan olub. Yəni, çox faydalanmışıq. Yəni, yaşda məndən bir yaş böyüydü, amma yəni, mən ondan çox nüansları dərs götürmüşəm. Yəni, çox öz hərəkətlərindən, öz nəsiyyət verən adam da ölüydü. Deyim ki, nəsiyyət verə, nəsə yox. Yəni, öz hərəkətindən, öz həyat tərzindən elə insana çox dərs keçirdi sağlığında da. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah ordumuzu qorusun. Yəni, bu hadisə bir də baş verəsi olsa, bir də yəni, bu situasiya yaşansa, Azərbaycan oğulları yenə də yəni, bu formada öz torpağını qoruyacaq, müdafiə edəcək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Dostun Orxanla vətəni qorumaq üçün eyni gündə yola düşdünüz. Eyni gündə silaha sarılıb, torpaqlarımızın müdafiəsinə qalxdınız. Özünü yəni, çox yaşından yuxarı, yaxşı mənada, çox yaxşı keyfiyyətlərindən, göstəricilərindən, insani dəyərlərindən, yəni lazım qaydada hamıya özünə məcbur edirdi ki, qarşısındakı ona hörmət eləsin. Yəni, özünü o dərəcədə hörmət edən bir insan idi. Dost kimi də, yəni, günü bu gündə mən onu dost kimi axtarıram. Yəni, sözüm bu açığı. Yəni, 2012-ci ildən bəri dostluğumuz davam edibdir, o tələbə idi. Mənim də universitet vaxtlarım idi, mən yəni, onda qeyabı şəkildə təhsil alırdım. Yəni, ondan sonra bir yerdə işləməyə də başladıq. Eyni təşkilatda Azərmət Kəsəcədə işlədiyi bir xeyli müddət bir yerdə işlədiyi ilə həmin şirkətdə işləyərkən də sentyabr ayından yəni prezidentimiz sərəncamı ilə səfərbərliyə yollandıq. Eyni gündə də getmişik. Yəni aramızda 5 dəqiqə, 10 dəqiqə bir yəni bir maşın məsafəsi qədər yəni elə bir şey oldu. Məndən bir maşın öncə getdi. Qismət mən onun şəhid olduğunu yəni mənə demirdilər burdakılar, yəni yaxınlar və yaxud burada olan dostlarımız, tanışlarımız. Yəni
Yani onu işitəndə də yani orada olmuşam. İşte mən özüm dəfnə də gəlib çata bilməmişəm. Məqamı ucadır. Allah rəhmət eləsin. Ən əsas yani biz dostlar düzdür. Bizdə də çətindir. Belə bəzi dostlar var ki, gəlir evinə, yani evində deyə bilmədiyi şeylər, məsəl üçün problemlərdir və yaxud nədirsə bir yerdə bölüşürsən, bir yerdə çətinliklərindən, arzularından danışırsan. Yani elə bir dostuyduq. Yani bir-birimizin ailəsinə gedib gəlmək, yani qardaş kimi idik. Allah ona qəni-qəni rəhmət eləsin. Nəinki ona, bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazilərimizin Allah köməyi olsun. Şəhadətinlə ən ali məqama yetişdin. Amma bu gün də dostların arasında ölməzlik qazanmısan. Buna yüksək insani keyfiyyətlərinlə nail oldun, şəhid qəhrəman. İlkin Ağakişiyev, ilk danışdığımız 2017-ci ildə olubdu. İlkin Ağakişiyevlə işdən bağlı əməkdaşlığımız olub, bir yerdə çalışmışıq. İlkin həddini artıq çox mədəni, qabiliyyətli, hər şeyin yerini bilən, həddini artıq məsuliyyətli bir qardaş idi. Yəni onun haqqında çox söz danışmaq olar, amma iş barəsində insan olaraq həqiqi mənada, yəni bir sözün ikinci dəfə deyilməsini özünə təkrar sıxışdırmayan bir oğlan idi. Yəni hansı ki, hər şeyin öz yerini bilən və hər tərəfli qabiliyyəti ilə işində də, gücündə də, məsuliyyətində də yəni insanı vali idi. Onunla yanaşı, ilkinlə iş yollaşından əlavə, yəni onun o belə deyək, insanlığı, insani şəxsi keyfiyyətləri o qədər yüksək keyfiyyətdə idi ki, biz bir dost kimi dostlaşmışdıq, yoldaşlaşmışdıq. Yəni baxmayaraq ki, məndən yaşda kiçik idi, amma həqiqi mənada yəni ürəkli söz deyiləcək və onunla sirrini bölüşəcək bir yoldaş idi, dost idi. Yəni Allah bütün şəhidlərimizə rəhmət eləsin. İlkin qardaşımız həqiqi mənada bizim bir dost kimi, tanış kimi, tanış həyatımda yəni tanıdığım insanların içində yəni seçilən bir qardaşlardan idi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bizim bu 2-ci Qarabağ savaşında vuruşan qardaşlarımız bizim başımızı uca elədilər. Yəni bütün Azərbaycan xalqının başını uca elədilər. Bizim şərəfimiz, ləyaqətimiz geri qayıtdı. Yəni bütün şəhidlərimizə rəhmət diləyirəm. Onların yeri cənnət olsun. İnşallah ki, cənnətdir. Bizlər də hər zaman dövlətimizin qulluğundayıq və şəhid ailələrin qulluğundayıq. Onlar haqq dünyasındadır, biz buradayıq. Nə lazım olsa biz də onların arxasındayıq. İnşallah ki, vətənimizin azadlığı uğrunda, onun suverenliyi uğrunda canımızdan, qanımızdan keçməyə hər bir vətəndaş olaraq hazırıq hər zaman. İlkin axırıncı dəfə ailəsi ilə sentyabrın 30-unda danışıb. Sonra onunla əlaqə saxlamaq mümkün olmuyor. İgid qəhrəman oktyabrın 8-də Suqovşan istiqamətində Gülüstanın Alçuq adlanan zirvəsində qəhrəmancasına şəhid olub. Lakin 56 gündən sonra ailəsi onun şəhidlik xəbərini alıb. Cəsur qəhrəman noyabrın 27-sində Mingəçevir şəhər şəhidlər xiyabanında dəfn olunub. Məkanında hüzur içində yat, qəhrəman şəhidim. Rəşadətli Azərbaycan ordusu, igid oğullarımız addım-addım irəlilədi. Dədə-babalarımızın bizə əmanəti olan torpaqlarımız, qəhrəman əskər və zabitlərimizin, sənin kimi şəhidlərin qanı və canı bahasına işğaldan azad edildi. Ulu əcdadlarımızın zəngin dövlətçilik və hərb tarixindən ilhamlanan Azərbaycan xalqı daha bir şanlı qəhrəmanlıq salnaməsi yazdı. Qalib xalq olduğunu bütün dünyaya sübut etdi və düşmən üzərində tarixi zəfər çaldı. Cənab Ali Baş Komandanın dediyi kimi, biz bu torpaqlara qayıtdıq. Biz qəhrəman xalq, qalib dövlət kimi qayıtdıq. Düşmənimizi öz doğma torpaqlarımızdan qovduq. Biz dağılmış bütün şəhər və kəndlərimizi bərpa edəcəyik. Buralara həyat qayıdacaq, insanlar qayıdacaq və böyük xalq olduğumuzu bütün dünyaya bir daha nümayiş etdirəcəyik. İndi həyatımızın yeni dövrü başlayıb. Quruculuq, inkişaf, torpaqlarımızın bərpası dövrü. Bugün Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Çünki biz gəlməliydik, qayıtmalıydık. Gəlmişik və qayıtmışıq. Düşməni qovmuşuq torpaqlarımızdan. Azərbaycan dövlət bayrağını ucaltmışıq. Bundan sonra biz yaşayacağıq bu torpaqda. Necə ki, əsrlər boyu biz yaşamışıq. Bizim xalqımız yaşayır. Dumanın damarı başımda durdu. Dumandan özümə bir xeymə tutdum.
güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Geçti hayalımda öz güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Yakşıdır, insan tüm ala zarbeten yakşıdır.